Ya Rəbb, qəzəblənib məni töhmətləndirmə. Hiddətlənib məni tənbih etmə. Ya Rəbb, mənə rəhm et. Çünki taqətim qalmayıb. Mənə şəfa ver, ya Rəbb. Sümüklərim sızlayır. Canıma vəlvələ düşüb. Ya Rəbb, bu nə vaxta dək olacaq? Ya Rəbb, gəl mənə kömək et. Məhəbbətin naminə məni xilas et. Səni ölüb gedən insan xatırlamaz. O necə ölülər diyarından sənə şükür etsin? Öz ahmaləmdən bezmişəm. Hər gecə ağlamaqdan döşəyim islanır. Göz yaşlarımdan yatağım yaş olur. Qəmdən gözümün nuru sönüb. Gözlərim düşmənləri görməkdən zəifləyib. Siz ey şər iş görənlər, məndən uzaq durun. Çünki Rəbb hönkürtümü eşitdi. O yalvarışımı dinlədi. Rəbb duamı qəbul etdi. Bütün düşmənlərim rüsvay olacaq. Canlarına vəlvələ salınacaq. Həcalət içində bir andaca geri qayıdacaq.